Demək, olar rayonunda əksəriyyət insanda e, quslar sümlə hazırlanmış və ya e, İran sobası dedikləri pincellərdir. Burada bizim hamamımız yerləşir. E, su qızdırıcısı olaraq biz e, piatmutka dedikləri e, bu mənsul istifadə edirik bu cihazdan, piatmutkadan. 2015-2021-ci illər arasında dəm qazından zəhərlənmə, qaz sızması və qaz partlayışı hadisələri ilə bağlı 2200-dən çox hal qeydə alınıb. Bu müddət ərzində 600 nəfərə yaxın şəxs vəfat edib. Xüsusilə qış aylarında evini qusdar üsulla hazırlanmış qaz sobaları ilə qızdıranlar öz həyatlarını böyük riskə atırlar. Dəm qazından zəhərlənmələrin günahı isə əsasən istehlakçıda görülür. Məsələn belə: abonent istehlacısı qazdan təhlükəsiz istifadə qaydalarına cavab verir. Təxstecardır. Bəzən də daha qısa ifadə edilir. Həll ölürsə günah e, səndədir. Quba şəhərində yaşayan Heydər Pəncərliyevin 6 nəfərlik ailəsi isə necə deyirlər, ölümün aslanasından qaydıb. Hamamı qızdırmaq üçün istifadə etdikləri bu qırğı Azqala onun da ailəsində fəciəyə səbəb olacaqdı. İlə, ilə hadisə də burada baş verdi. Çox güman ki, bayırdan hava kütləsi dəmqazın içəriyə vurub. Heydər danışır ki, hadisə günü həyat yoldaşı hamamda uşaqları çimdirirmiş. Bir müddət keçəndən sonra övladının ürəyinin bulandığını görüb xəstəxanaya yollanıblar. Həmin günü e, evdə biraz anamın baş ağrısıdı, həyat yoldaşımın baş ağrıyırdı yəni həmin günü. Qızım oksigen balonuna qoşulduqdan sonra baş ağrısı falan keçmişdi. Amma həmin gün çox yorğun idi. Evə gəldikdən sonra dərhal sonra yatdılar. Dəm qazı məişətdə istifadə etdiyimiz qazın, odunun və ya kömürün na-tamam yanması nəticəsində ortaya çıxır. Qazın yanması üçün yeterli oksigen olmadıqda ondan karbon monoksid ayrılır. Digər adı dəm qazı olan karbon monoksid tatsız və iyəsizdir. İnsanda oksigen çatışmazlığına səbəb olur. Dəqiqələrcə dəm qazının təsirinə məruz qalan şəxs huşunu itirir və nəticədə həyatını itirə bilər. qapını açmırlar. Çünki bilirlər ki, evdə qanunu pozurlar. Komunal məsələlər üzrə mütəxəssis Nüsrət Qasımov dəm qazına Dövlət nəzarətindən danışır. Onun sözlərinə görə hər 3 abonentdən biri standartlara cavab verməyən cihazdan istifadə edir. Deyər bu cür cihazların istifadəsi qadağan olunsa da, bütün qurğulara nəzarət etmək mümkün olmur. Nüsrət Qasımov onda əlavə eləyir ki, qurğulara nəzarət üçün gələn nümayəndələr əsasən evlərə buraxılmır. Bəzən onlara zorakılıqla tətbiq olunur. O bu məsələdə qanun boşluğu olduğunu düşünür. İşığın, ıı, qazın, suyun hərəsinin 2 milyon 400 min aboneti var, istehlakçısı var. Onların hamısının yanında nəzarətçi qoymaq mümkün deyil. Ev sahibi özü də bir məsuliyyət hiss etsə eləməlidir ki, mən məsul istehlakçıyəm, quslar cihazlardan istifadə edirəm. Qaz təchizatı haqqında qanunna və Nazirlər Kabinetinin qərarına əsasən, Fövqəladə hallar Nazirliyinin və Energetika Nazirliyinin səlahiyyətli nümayəndələri 6 ayda bir dəfədən az olmayaraq evlərdə istifadə edilən qaz quruqlarını, tüstü bacalarını texniki baxışdan keçirməlidir. Akt tərtib edilməli və bir nüsxəsi istehlakçıya verilməlidir. Qaz quruqusu dövlət standartlarına cavab vermədikdə isə qazın verilişi dayandırıla bilər. Enerji məsələləri üzrə ekspert İlham Şabanov hesab elir ki, Bütün məsuliyyət istehlacının üzərindədir. Yəni hər şey insandadır. Bu istehlakçı sənə kompüter verirlər. Kompüter əlindən atbələr günə. Onun üstündə e, demək zəiddir. E, Kofe, nə bilim çay tök günə. Sonra deyir ki, bu niyə işləmir? Bu niyə belə oldu? Və istehlakçının da öz hüququ var. Ələmirsən, onda e, əziyyəti, əzabı sənin üzərindədir. Quba şəhərində yaşayan Heydər Pəncərliyev deyir ki, onun evinə də nəzarətçilər gəlib. İşlətdiyi qurğularla bağlı xəbərdarlıq eləyiblər. Dəm qazını müəyyən edilən avadanlıq detektor quraşdırmalı olduğunu bildiriblər. Qaz təchizatı haqqında qanuna əsasən istehlakçılar qaz sızmasını və dəm qazını müəyyən edilən detektor quraşdırmalı və onu işdə vəziyyətdə saxlamalıdılar. Uyğunluq sertifikatına uyğun soba almalıyam ola minimum olsa 300 manat falan olacaq. Və digər tərəfdən mən onun üçün detektor almalıyam. Bir detektorun qiyməti də minimum 30 azn olsa, bu artıq mənim üçün 100 aznə yaxın bir pul eləyəcək. Yaxşı, bəs tutaq mən işləmirəm hal-hazırda. Düz məşğulluğa falan da müraciət etmişəm işləməməyimlə bağlı. Özüm də ali təhsilli olduğuma baxmayaraq. Amma yenə də biz yəni mən bu vəziyyətimdə də alınmır mənim hardasa deyək gedim Küçə işlərində, sosial işlərdə iştirakım da alınmır. Qaydaları görə məhəşətdə istifadə edilən qaz qurğuları dövlət standartlarına cavab verməli və uyğunluq sertifikatı olmalıdır. Bu dövlət standartlarına Antinsar və İsteylah bazarına nəzarət Dövlət Xidməti məyən eləyir. Uyğunluq sertifikatı Dövlət akreditasiya xidmətində akreditasiya edilmiş uyğunluğu qiymətləndirən qurumlar tərəfindən verilir. Uyğunluq sertifikatı olan qurğuya uyğunluq nişanı tətbiq edilə bilər. Qazanan işləyən məhşət qurğularının satıldığı məkanlardan biri də Bakının 8-ci kilometr bazarıdır. Burada müxtəlif növ su qızdırıcıları, İran sobaları deyilən qurğular, kombilər satılır. Qiymətlər isə belədir. El arasında pitiminutqa adlandırılan su qızdırıcıları 100 manattan, İran sobaları 130 manattan, kombilər 550 manattan başlayır. Hamısının da təhlükəsizlik sistemləri var. Bunlar hamısı sertifikatlaşmış vəşlərdir. 15 ilə yaxın dəməşə cihazlarının satışı ilə məşğul olan Ümüd Əzizov iddia elir ki, satdığı avadanlıqlar dövlət standartlarına uyğundur. Amma digər satıcılar kimi o da uyğunluq sertifikatını təqdim eləyə bilmir. Satılan malların üzərində isə uyğunluq nişanı gözə dəymir. Sertifikat əvvəllər tələb olunurdu, müştərilərə təqdim eləyirdi bu sertifikatı. Son vaxtlar ona tələb yoxdur artıq. Yəni sertifikat var deyib köhnə sertifikatımız burada qalıb. O çıxardı tərcih qismişdi. Amma indi onu müştərilərə vermək tələb olunmur. Əvvəl onun kserokopiyadan çıxarılmış formasını tələb verirdi müştərilərə də təqdim edirdi. İndi ona tələb olunmur. Hamsa sertifikatlaşır, sonra gəlir kömrükdən keçir. Satıcı Umud Əzizovun təqdim etdiyi bu texniki pasportda vaxtı keçsə də həmin markaya aid İran sobalarının uyğunluq sertifikatını və istismar təlimatını görmək olar. Lakin pişdaxtalarda başqa markaların avadanlıqları satılır. Hüquqşünas Sübhan Həsənli deyir ki, qazla işləyən məhşət qurğuları bazara buraxılmadan öncə dövlət nəzarətindən keçməlidir. Onun fikrincə bazarlara nəzarət olunmalı, qeyri-standart cihazlar satışa buraxılmamalıdır. Çünki İran peçləri və digər texniki şərtlərə uyğun olmayan vasitələr, məsələn, gömrükdən hansı formada keçirilir və yoxsa ki o onlar gömrükdən keçirlərkən onların ümumi uyğunluğu yoxlanılır mı? Əgər onların uyğunluğu yoxlanılmırsa, niyə onlara e, belə deyək icazə verilir? Və mən fikirləşirəm ki bu məsələlər elə ordacə həllən tapbaldı. Bu günlərdə qaz təchizatı haqqında qanuna dəyişikliklər edilib. Qanuna müayinə, texniki baxış, ixtisaslaşmış podratçı kimi anlaşlar əlavə edilib. Qanun mayayının birində qüvvəyə minir. Hər noyabrın 1-nəcən Qaz Paylayıcısının işçiləri istehlakçıların qaz qurğularını, tüstü bacalarını, havalandırma və hava dəyişmə xəttlərini müayinədən keçirir. Təhlükəsizlik tələblərinə əməl olunub-olunmamasını yoxlayır. İlk müayinə ödənişsizdir və nəticələr barədə akt tərtib olunur. Aktın bir nüsxəsi istehlakçıya verilir. Müayinə zamanı noksan və ya pozuntu aşkar landsa, texniki xidmət göstərilir. Texniki xidmət təmir və digər əlaqədar xidmət işlərinə deyilir. Texniki xidmət ödənişdir. İstهلاçının seçimi əsasən qaz paylayıcısı, ixtisaslaşmış podratçı və ya ixtisaslı işçi heyəti tərəfindən göstərilir. İxtisaslaşmış podratçı qaz avadanlıqlarının təmiri və istismarı üzrə peşə təhsilinə malik olan, iş təcrübəsinə malik fiziki şəxslərdir. İstهلاçı müayinə və texniki xidmətdə yayınarsa, qazın verilişi dayandırıla bilər. İstهلاçıların müayinə və texniki xidmət məlumatlarını görə biləcəyi reestr yaradıldı. Müayinə və texniki xidmətə nəzarət mexanizmi yaradılır. Texniki müayinənin qanunvericisi özəllikdəbə və vahid reyestr bazasının yaradılması ıı, həm bu sahədəki problemlər qarşısını almağa kömək edəcək. Hüquqşünas Sübhan Həsənlə düşünür ki, qanunla edilən yeni əlavələr dəmqazı probleminin həllinə kömək edə bilər. Lakin o, qanunun tətbiqi zamanı vətəndaşların sosial vəziyyətinin də nəzərə alınmalı olduğunu düşünür. Yəni bu halda əgər gəlib-gələndə ki, ümumiyyətlə yəni texniki şərtlərə uyğunluq yoxdur burada. Iı, və təbii ki, bu halda üməttəni vətəndaşdan tələb olunacaq ki, həmin o, o texnika qurğu tam ki, qaz peci və s. oradan çıxarılsın. Yəni bu bu arada tələb olunacaq və bu qanunvericinin ümumiyyətlə tələbidir ki, ıı, bu, bu oradan artıq çıxarılmalıdır və əgər vətəndaş bunu çıxartmayacaqsa, mən bəqəd edildiyim kimi burada, yəni ona cərimələr, sanksiya və hətta bu qazın ümumiyyətlə verilişinin dayandırılmasına qədər bir çox burada sanksiyalar, ümumiyyətlə dövlət tətbiq edəcəkdir. Qanunla bərabər həm də cərimələrin miqdarı dəyişdirilib. Qaz quruqlarının və qazla bağlı fəaliyyətin dayandırılması ilə bağlı qərarı əməl etməyən fiziki şəxslər artıq 200-400 manat arası cərimələnəcəklər. Qrammatikan məsələlər üzrə mütəxəssis Nüsrət Qasımov ölkədə standartlara cavab verməyən cihaz işlədən 800 min abonent olduğunu deyir. Bu isə təxminən hər 3 ailədən birinin evində istifadə etdiyi cihazı standartlara cavab verən avadanlıqla dəyişdirməli olacağı anlamına gəlir. Quba sakini Heydər Pəncəliyev də hesab eləyir ki, qanunun tələbini yerinə yetirə bilməyəcək. Bir tərəfdən düzdür, e, yaxşıdır insan ölmərlərin qarşısını almaq üçün. Amma digər tərəfdən də üzücü də axı mən təkmən yox, e, bir çox insan bunu eləyə bilməyəcək. Çünki e, minimal gəlirlə işləyən ailələr var hal-hazırda. 300 manatla işləyən ailələr var. Ata mən e, bir adam tanıyıram ki, qaz yandırmağa pulu çatmadığı üçün odun alırdı. Almır deyə hardansa kəsilən ağac olurdu, hardansa qırılan bir taxta olurdu, ona aparıb evində yandırırdı, sumka ilə daşıyırdı. Məhşət qaz qurğularına, tüstü bacalarına indiyə kimi aparılmış texniki baxışla bağlı hər hansı hesabat tapmaq mümkün olmadı. Fövqəladə hallar nazirinin sözçüsü yerli media müsahibəsində bildirib ki, nazirlik tüstü bacalarına, qızdırıcı sobalara və su qızdırıcılara nəzarət etyə keçirmir. Yalnız məlumatlandırır və xəbərdar edir. Nəzarətlə məşğul olan digər qurum Energetika naziri isə açıqlamasında bunları bildirib. İstehlacılar qaz qurğularının istismarına və işçi vəziyyətdə saxlanmasına görə məsuliyyət daşıdıqlarına görə qaz qurğularının vaxtı-vaxtında təmirini və onlara texniki xidmət göstərilməsini təmin etməlidilər. Bax belə. Bazarda ucuz sertifikatı olmayan cihazlar satılır. Bu cihazların satılmasına nəzarət edilmir, istehlacı detektor quraşdırmır, təhlükəsizlik qaydalarına riayət etməmir. Çox abtik qurumlar da məsuliyyəti istehlakçının boynuna qoyur. Dəm qazından ölənlərin sayı isə azalmır.